Sual: Əgər Allah hər yerdədirsə və məkana sığmırsa, nə üçün namazda üzümüzü qibləyə tutmalıyıq? Cavab: Namazın üzü qibləyə qılınması o demək deyil ki, Allahın qiblə istiqamətində məkanı var. Quranda qiblə məsələsi ilə bağlı buyurulur: Şərq də, qərb də Allahındır. Hansı tərəfə üst tutsanız Allah oradadır. Bəqərə surəsi 115-ci ayə. Digər bir ayədə isə belə buyurulur: Şərq də, qərb də Allahındır. Bəqərə surəsi 142-ci ayə. Unutmamalıyıq ki, insan maddi bir varlıq olduğundan üzünü hansısa bir istiqamətə tutmağa məcburdur. Əgər qiblə göstərişi olmasaydı, təbii ki, ibadət zamanı hərə üzünü bir tərəfə tutacaqdı. Amma İslamda bu məsələ yetərincə həll olunmuşdur. Kəbə evi ən qədim tövhid mərkəzidir. Bu ev tövhid qəhrəmanı Həzrət İbrahim əleyhissalam tərəfindən bərpa edilmiş və bütün peyğəmbərlərin diqqət mərkəzində olmuşdur. Bu tövhid mərkəzinə diqqət Allaha diqqətdir. Belə bir mərkəzə üst tutmuş insan özünü Allah hüzurunda hiss edir. Bundan əlavə dünya müsəlmanlarının gün ərzində 5 dəfə bu müqəddəs mərkəzə üst tutması vəhdət, birlik nişanəsidir. Vahid qiblə İslami birliyə yardım göstərir və dünya müsəlmanları eyni bir cəhətə üst tutmaqla İslamın əzəmətli nümayişə qoyurlar.